Aleyküm səlam, bərəkətlər. Xızan, əgər içkinin tərkibində 03, 01, 02, 04 filan axır rəqəm varsa, axı, ismi olmaz. İstəyir adı Həcə olsun, istəyir Ümrə olsun, sizin nə bilim, Məşədi, Kərbəla olsun, fərqi yoxdur. Əgər tərkibində spirt varsa, haram da ismi olmaz. O şey aldıysa, hel deyirsən ki, tərcümədə cəhənnəm, nə bilim, enerji içkisidir. Axı, o, ümumiyyətlə, orqanizmə ziyandır. Və onun qabında deyəsən şeytanın rəsmi çəkisi olub. Düz indi şeytanı görmürlər ki, əks elətdirsinlər. Öz təsəvvür elədiyi, yəni mənası ona gəlir ki, bunu içəndə şeytan kimi olsa və s. Əslində, bu cür içkilər orqanizmə tibbi cəhətdən zərərdir. Və mən məsləhət eləyirdim, bu tibbi cəhətdən sağlam içki olmadığına görə tərk olunsun. Amma şeytan əks olunur və yaxud da adı cəhənnəm və yaxud nəsə demək isə o baxımdan deyil axı. Sırf tibbi cəhətdən zərər olduğuna görə insanlar onun çəkinsələr daha yaxşıdır.